Balakən şəhərinin mərkəzində, yəni köhnə Kapital Bankın yaxınlığında həyətyanı ev satışa çıxarılır. Gördüyümüz bu hissə 13 metre yarımdır girişdə. Suyu, qazı, işığı, interneti hamısı işlək haldadır. Yəni gördüyümüz köhnə evdir. Torpaq qiymətinə satılır. Yəni bu hissədə belə bir ev var. Hal-hazırda evdə yaşayış var. Şəhərin mərkəzidir. Torpaq genişdir. Onun da torpaq sahəsi var. Onun da torpaq sahəsini 84 min manata satışa çıxarıblar. Sotu təxminən 6100 manata gəlir. 2 və yaxud 3 nəfər də torpağı əldə edə bilər. Qeyd etdiyim kimi rayonun mərkəzidir. Köhnə Kapital Bank'a yaxın bir ərazidə yerləşir. Asfaltın qırağıdır. Qiymət qeyd etdiyim kimi 84 min manatdır. Qiymət sondur. Qiymətdə endirim olmayacaqdır. Qeyd etdiyim kimi kommunal hamısı işlək haldadır. Suyu, kanalizasiyası, işığı, interneti hamısı işlək haldadır. Satışa çıxarılan yer Qubçalıdır.